Bir grup Şuşa sakini 30 ildən sonra öz yurd yuvalarını ziyaret edib. 1992-ci ilin 8 may tarixində işğal olunan, yalnız ötən ilin 8 noyabrında işğaldan azad olunan Şuşada hazırda sürətlə quruculuq, abadlıq işləri getməkdədir. Həvəsinə qırmır və onlar böyük həvəslə Şuşanı qarış-qarış gəzirlər. 30 ildir görmədikləri yerləri yenidən böyük həvəslə görməyə can atırlar. Əziz Şuşalılar, doğma şəhərinizə, mədəniyyət paytaxtımıza xoş gəlmisiniz. Uzun müddət sürən ayrılıqdan sonra müqəddəs Qarabağ torpağına ayağınızı bastınız, doğma şəhərinizə qovuşdunuz. Bütün bu baş vermiş möcüzəli hadisələr sözsüz ki, bizim Cənab Ali Başkomandan Prezidentimiz İlham Əliyevin rəhbərliyi ilə 44 günlük müharibənin zəfəri ilə nəticələnmiş rəşadətli ordumuz tərəfindən azad olunmuş Şuşada Şuşa döyüşlərinin nəticəsində əldə olunubdur. Şuşalılar havanın pisləşməsinə, yağışın yağmasına baxmayaraq doğma şəhərlərini görməyin sevincini yaşayırdılar. Hər qarşını gəzərək vətəndə olduqlarına şükür edirdilər. Xüsusilə Cıdır düzünü, qala divarlarını, Natəvanın bulağını, Molla Pənah Vaqifin məqbərəsini, yuxarı və aşağı Gövhərağa məscidlərini ziyaret etdilər. 28 ildən sonra yenidən Şuşaya gəldik, çox xoşbəxtdik. Şuşanın başı dumanlı, elə həmən dumanlı Şuşadır. Allah qoysa, hər şey yaxşı olandan sonra hamımız yığılıb gələcək öz evimizdə, işimizdə. Ümumiyyətlə, Şuşaya daxil olanda görürük abadlıq, quruculuq işləri. Hər yan abadlıqdır, quruculuqdur. Bununla bağlanısı fikirlərdəsiniz. Yenidən o köhnə əzəmətinə qayıdırmı Şuşa? Şuşa köhnə əzəmətinə yox, hələ ondan da yüksək olacaqdır. Biz 30 ildir həsrətlə gözləyirdik. 30 il. 30 ildən nə deməkdə yoxdur. Mən ağzıma çatdım ki, gəldim sofamı gördüm. Qısa bir müddətdə, nə qədər ki səfərbər olduq 44 gündə, böyük bu ərazini azad etdik. Çox güman inşallah səfərbər olub, tikintini də tikib bərpa edəcəyik. Gedilən işlərə də baxırıq, yüksək səviyyədə işlər gedir. Az müddətdə yəqin ki, biz öz ailəmizlə birlikdə, nəvələrimizlə birlikdə qayıdıb burada yaşayıb və buranı canlandıracaq. Əlli nəfərə yaxın Ağdam sakini də işğal müddətində ermənilər tərəfindən dağıdılmış yurt yerlərini ziyaret etdi. Ağdama səfər edən vətəndaşların öz evlərini görmələrinə əlbəttə ki, ərazilərdəki minalar və partlamamış sursatlar mane olur. Ona görə də onlar öz evlərini uzaq məsafədən seyr edirlər və bugünkü səfər çərçivəsində onlar təyin olunmuş marşrut xətt üzrə hərəkət edirlər. Ağdam sakinlərinin ilk dayanacaq nöqtəsi Zəfər Parkı oldu. Burada onlar Ağdam şəhərinin baş planı ilə tanış oldular. Daha sonra İmarət stadionu və saray kompleksi, Ağdam dram teatrı, Cümə məscidi və Pənahəli xanın titirdiyi Şahbulaq qalasını ziyaret etdilər. Artıq Ağdam vətəndaşlarımızın ilk səfəridir. Çox əlamətdar bir hadisədir və biz bu gün onları qarşıladıq. Bilirsiniz, həqiqətən böyük bir xoşbəxtçilikdir ki, 28 ildən sonra Müzəffər Ali Baş Komandanın rəhbərliyi ilə bizim rəşadətli ordumuzun igid oğulları Qarabağımızı bizə qovuşdurdular. Sevincimin də həddi-hududu yoxdur. Bu sevinci bizə bəxş edən Prezidentimiz Cənab İlham Əliyev cənablarına, igid oğlanlarımıza, qazilərimizə, şəhidlərin analarına üst təşəkkürümü bildirirəm. O 44 gün ərzində nə qədər sevinç, həyəcanlar keçirmişik, o günləri biz yaşamışıq. Mən ona görə, ancaq ona görə xoşbəxt istəyirəm özümü.